Xəbər erməni saytlarında yayıldığından belə bir səfərin gerçəkləşəcəyi barədə dəqiq söz demək çətindir. Bu sözləri Sfera Azı açıqlamasında Ermənistan Milli Təhlükəsizlik Xidmətinin direktoru Armen Abazyanın Bakıya səfər edəcəyi ilə bağlı erməni mətbuatının məlumatını şərh edərkən Atlas Araşdırmalar Mərkəzinin rəhbəri Elxan Şahinoğlu deyib. Düzdür, bir müddət əvvəl Moskvada 3 dövlətin Milli Təhlükəsizlik Xidməti rəhbərlərinin görüşü olmuşdu. Prinsipcə belə bir səfər reallaşarsa, bir sıra mövzularla bağlı müzakirələrin aparılacağını proqnozlaşdırmaq olar. Əsirlərin dəyişdirilməsində elə bir problem yoxdur, amma sərhədlərin müəyyənləşməsi istiqamətində fikir mübadiləsi aparıla bilər. Bu məsələdə Ermənistanda ciddi narazılıq var. Vaxtilə torpaqlarımızı işğal etdiklərindən ermənilər üçün sərhədlərin fərqi yox idi. İndi isə torpaqlarımız işğaldan azad edildiyindən bu məsələ ermənilər üçün ağırlı prosesə çevrilib. Ola bilsin, Erməni Təhlükəsizlik Xidmətinin rəhbərinin Bakıya səfəri məhz bu məqsədə xidmət edir. Bununla belə həm söhbətimiz xəbəri yayan mənbənin Paşinyanın müxalif olmasını əsas gətirərək informasiyanın dəqiqliyinə şübhə ilə yanaşdığını bildirdi. Xəbərin dəqiqliyi şübhəlidir. Çünki xəbəri yayanlar Ermənistan Başnaziri Nikol Paşinyana müxalif olan qüvvələrdir. Onlar da Paşinyanın mövqeyini zəiflətməyi düşünürək belə məlumatları qəsdən yaya bilərlər.